Sponsor 100% təbii zeytun yağı Zirə Alevis. Uşaqlarda qarın ağrıları. Uşaqlarda qarın ağrısının hansı səbəbləri vardır? Qarın ağrısı bir xəstəlik deyil, hər hansı bir xəstəliyin göstəricisidir. Burada çətin tərəfimiz, uşaqlar digər problemlər olduqda da qarında ağrıdan şikayət edirlər. Uşaqlarda qarın ağrısının cərrahi və cərrahi olmayan səbəbləri vardır. Uşaqlarda qarın ağrılarının cərrahi səbəblərindən ən çox rast gəldiyimiz apendisitdir. Ümumiyyətlə, uşaqlarda qarın ağrısının əsas səbəbləri bağırsaq problemləridir. Uşaqlarda qarın ağrısı cərrahi səbəbi apendisit, yəni kör bağırsağın iltihabı olduğu kimi, bəzən dərman müalicəsi ilə müalicə edə bildiyimiz qəbizlik də cərrahi xəstəliklərlə qarışıq salınır. Bundan başqa uşaqlarda yaş qrupuna görə qarın ağrısının səbəbləri dəyişir. Məsələn, 9 ay 1 yaş arası uşaqlarda bağırsaq iç-içə keçməsi, yəni invaginasiya dediyimiz xəstəlik zamanı qarın ağrıları müşahidə olunur. Yəni, yetmə dövrdə qızlarda yumurtalıq problemləri meydana çıxır ki, bu zamanda qarın ağrıları müşahidə oluna bilir. Uşaqlarda sidik yolu infeksiyası, böyrək daşı xəstəliyində də qarın ağrısı müşahidə olunur. Qarın ağrısı zamanı nə etmək lazımdır? Uşağın qarnı ağrıyır, ağrı kəsici verim, sabah həkimə apararam, bu düzgün hesab olunmur. Ağrı kəsici uşaqlarda ağrını kəsib xəstəliyin klinikasını itirə bilər ki, məsələn, bu apendisit zamanı apendisit partlamasına və gecikmiş diaqnoza gətirib çıxara bilər. Buna görə də uşaqlarda qarın ağrısı müşahidə olunan zaman mütləq həkim tərəfindən müayinə olunmalı və qarın ağrısının səbəbi aşkarlanmalıdır.